Respublika ərazisində vətəndaşlara məxsus bank kartlarından dələduzluq yolu ilə pul oğurlayan şəxs Qubada saxlanılıb. Quba rayon polis şöbəsinin kiber cinayətkarlıqla mübarizə qrupunun əməkdaşları tərəfindən daxil olan məlumat əsasında keçirilən əməliyyat axtarış tədbirləri zamanı Bakı şəhər sakini Asif Səmədov saxlanılıb. O, tamah niyyəti ilə özgənin əmlakını talama məqsədi ilə digər şəxslərə məxsus bank kartlarının üzərində olan kodları müxtəlif yollarla əldə edərək uzun müddət ərzində Bakı şəhərində və Respublikanın bir neçə rayonunda vətəndaşların pullarını mənimsəyib. Mən Səmədov Asif Məhərrəmoğlu Bakı şəhərində və Respublikanın digər rayonlarında bankomatların və terminalların yanına yaxınlaşırdım. Adamlar gəlib pulu çıxardanda bank kartlarının kodunu yadımda saxlayırdım və PIN kodunu yadımda saxlayırdım. Sonra başqa internet ödənişləri vasitəsilə pulu çıxardırdım. Tutduğum əlində də peşmanım. Həmin şəxs ifadəsində etdiyi dələduzluq əməllərini səmimi etiraf edib. Qeyd edək ki, Asif Səmədov əvvəllər də analoji əməllər törətdiyinə görə məsuliyyətə cəlb edilib. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır. Emin Kərimov, Cabir Məmməd, Səs TV, Quba.